Gəncə şəhər sakini Tağıyev Elnarə Tağı qızı 1992-ci ildə müharibənin ağır günlərindən bu muzeyi toplamağa başladım. Belə ki, 92-ci ildə müharibənin ağır günləri idi, demək olar qan su yerinə gedirdi. Mən Müdafiə Nazirliyinin nəzdində yerləşən əşya əmlak xidməti kombinatında işləyirdim. Bir gələn əsgər bir də gəlmirdi, soruşurdum bəs filan kəs hanı, bəs filan kəs hanı, deyirdilər şəhid oldu, şəhid oldu. Bu baxımdan mən belə başa düşdüm ki, Murovda tara düşənlər, miniyat düşənlər, nə bilim, tikəsə ələ gəlməyən hərbiçilərimizi vaxt gələcək, heç kim bilməyəcək ki, Azərbaycanın suverenliyi uğrunda belə bir oğlanlar döyüşüblər, şəhid olublar. O baxımdan əvvəlcə evimizin bir otağını ayırdım. Hərbiçilər gəlirdi, mən onlarda çəkdikləri siqaretin üstünə öyrə sözlərini yazdırıb götürürdüm. Xalan, neynisiniz? Deyirdim ki, vaxt olar müharibə qutarar, qələbə çalarıq. Yalnız siz gəncəyə gələndə öz arzularınızı bizim muzeydə görəndə özünüzə də maraqlı gələr ki, mən 25 il, nə bilim, 20 il bundan qabaq hansı arzularla yaşamışam. Məsələ, gəncə şəhid gətirirdilər, oradan da paltar götürməyə gəlirdilər. Deyirdim ki, bir dənə siqaret, təbii ki, onlar elə bir vəziyyətdə idilər ki, o siqaretin maya yazmağa belə halları yox idi. Birinin qıçası yox, birinin qolu yox. Siqaretləri gətirirdim, düzürdüm, bacardıqca olan şəkillərini alırdım, əllər dəyən əşyaları alırdım. Hətta siqaret çəkib turluyurdular. Gedirdim, onlar o tərəfə baxan kimi gedirdim, onu götürür, təmizləyirdim. Onu gətirib qoydum ki, bu filan əsgərin nəfəsi buna dəyibdir, filan əsgərin əli dəyibdir, paçqaları götürürdüm. 600-ə qədər şəhidlərimiz var, qazilərimiz var, veteranlarımız var, hərbiçilərimiz var. Pilusda o müharibə vaxtı 611 dənə təhcənə bu yazılı siqaretlərimiz var. Yəni, hər bir siqaretdə bir əsgər demək. Evlərə getmişik, şəhid olanda cibində qanına bulanan yaylığını veriblər. O ananın fəryadı. Bir evə getmişdi Rövşən Nəsibovgilə. Orada şəhidin elə bil pulları cibində hamısı qanına bulanıb. Qanda pulu hamısını yapışdırıb bir-birinə. O pulları ağlaya-ağlaya maması verdi, gətirdim. Onları bir zülümdən belə bir-birindən ayırdım ki, cırılmasın, lövhə düzəltməkdən ötəri. Bu gördüyünüz üzüklər də hərbiçilərimiz bizə paltar aparıb gətirəndə veriblər və bildirdilər ki, bu üzüklərin çoxunu boxdan düzəldir hərbiçilərimiz. Öz xatirələrini bu üzüklərlə yaşatmaq üçün bizim müzeyi təhvil verdilər. Bu görülən seyflər, güllədən olan seyflər, onların içinə yenə adları, soyadları yazılıbdır. Burada stolun üstündə gördükləriniz dırnaq tutanlardır, alışqanlardır, qələmlərdir, qol saatlarıdır, hətta fəqonları da hərbiçilərimiz çıxardıb muzeyimiz üçün veriblər. Burada bizim cib dəftərçələrimiz var. Bunlarda da şeirlər var, yəni yenə hərbiçilərimizin ünvanları var. Bu paçqaları da onlar çəkib atıb gediblər. Mən də gedib hamısını götürüb təmizləyib gətirmişəm. Ancaq eləsi var ki, üstlərini özləri yazıblar. İçində yenə siqaretlər də var. Tank papağı da Sərxan Muxtarova aiddir. Elə bil muzeyimizdə bütün papaqlar var idi. Dəbilqəmiz də var idi, freşqamız da var idi. Birdən tank papağı yox idi. Onda bu şəhidimiz sağ vaxtı muzeyimizə hədiyyə eləmişdi. Şəhid olandan sonra da getdik bu freşkasını aldıq.
Bu da Mübariz İbrahimovun saç telləridir. Gördüyünüz kimi papağın burasını götürmüşük. Bu iyi mını da özü yazıbdır. Yani Mübarizin öz xətləri. Mən hər dəfə yani bunlara belə baxanda xatirələr gözümün önündə canlanır. O ağlayan atalar, yani mən oğlun adını çəkdikcə uşaq kimi hönkürtüyünlə ağlayıb mənə bir kəlmə cavab verməyənlər. Nə bilim, göz yaşlananlar. Məsum analar danışanda üzümə baxan körpə balalar. Yani heç danışa bilməyəcəyimiz belə hallar çox olur. Baloğlan Süleymanov şəhidimiz Səngilanlıdır. Oğlu Sadiq Süleymanov 9 yaşında həyətlərində oynadığı yerdə erməni takla Sadiqi vurur. Baloğlana da cəhbiyə xəbər gedir ki, bəs oğlunu vurdular. Gəlir, görür ki, uşaqqanın içində, yəni ailə yığılıb, deyir, mən getdim. Şəhidə, yəni, oğluna yaxın durmuş, qadir cəhbiyə. Gedirlər qardaşları da, bu da Elman Süleymanov qardaşıdır, yəni bizə o danışdı. Gedirlər cəhbiyə. Ermə hansı tank vurmuşdu, həmin tankı tapırlar, içindəki erməniləri öldürürlər. Sonra da həmin tankla, erməninin öz tankından erməniləri qırırlar. Bir kəndi demək olar ki, qırırlar. Ondan sonra Qadir gəlir, oğlum qisasını aldım. Sonra dəfin edirlər Sadiqi. Ondan sonra da özü şəhid olur. Bayram Məmmədov var, 92-93-cü illər idi. Mən o vaxtda trolleybus işləyirdi Gəncədə. Mən trolleybusla gəlirdim. Birdən gördüm, bu bayram günün qapıları açıqdır. Kişilər yığılıblar, trolleybus biraz keçdi. Bu bayram gördüm, xirni ağacının altındaca durub trolleybusa baxır. Bacısına mən bir sinifdə oxumuşdum bayramı, yəni belə tanışdığımız var idi. Bu bayram elə bir trolleybusda mənə baxır, gülümsüyür, mən də buna baxıram. Trolleybusda sanki getmir. Nəsə sevinə-sevinə gəldim, mamama dedim ki, ay mama, bayram gəlibdi. Gördüm, heç mamam sevinmədi, belə durdu, mənə baxdı. Mən də əkin ta uçuram da sevindiyinə. Deyirəm, ay mama, bayram, deyirəm, gəlibdir, sevinsənə. Bu mamam əllərini qıçalarına vurdu belə. Dedim, maman ölsün, bayramı xəbər gəlib. Nətər gəlib bayram, ağladı. Mən dondum, deyirəm, nətər ki, bayramı xəbər. Mən incənə gözümlə gördüm, bayram təhcənə kişilərin yanında dölüydü, təhcə xirni ağacın dibində durmuşdu. Belə də mən ona baxdım adama. İnan Allaha, ta səhərə qədər ilan vuran yatsa, ana bala bizi yatdı. Səhər durub gedəndə gördüm, bayram mağar qurdu. Dedi, bütün bağman, bura qərəmət daldanır da, bütün bağman qərəmətdir, bayram gözlür, cəsədini alıb gətirə bilmir. Bütün mağazinin hamısını onu qoşalmışdı. Elə bir Xocalı hadisəsində Bayram Məmmədov, yəni mən tanıdığım də bu Fərman Dünyamaliyev 120 nəfər Gəncədən Xocalının qisasını almağa getmiş. O Bayram Məmmədov vurdular elə, yəni amma mən yəni dəqiq gördüm də onu gələndə. Onun sabahsı günü bu Fərman Dünyamaliyev gəldi bizim kombinata, yanda paltar aparıb gətirirdilər.
dedi, ta bu səfər vidalaşmağa gəlmişəm. Dedi, nətər ki vidalaşmağa? Dedi, bayramı vurdular, dostluydular. Elə bil, mənim ürəyimdən vurdular. Yəni ki, inanam ki, mən onsuz da ta yaşayamaram. Ürəyindən vurulan adam yaşayar mı? Düz bayramın 40-ı günü Fərman Dünyamalıya vurdular. İndi burada Şəhidlər Xiyabanında dalga baxdılar. Bayramın qabaq düz də belə basırılıblar da təsadüfən cərgə ilə düşdü ki, bunlar dalqabaq düşdü. Orada biz şəhid xəbər alanda ailələrindən ötə biz onlarla bərabər elə ölürdük, dirilirdik. Ən böyük arzum bir daha Allahın xalqımıza müharibə göstərməsin. Qələbə ilə başa vurduq. İnşallah şəhidlərimizin ruhu şad olsun, qazilərimizə də Allah şəfa versin. Bir daha xalqımızın yanı evlərinə tabutlar gəlməsin.